seni göndərirəm Azərbaycana. Eləmə də belə atanda. iPhone balanı Azərbaycana göndərirlər. Arxasını açın. Oho. Tarika saxlamır ki. Mənim Androidimin başı üçün görə belə söhbət. Dondun ki. Sən o qıza görə iCloud-a da düşməyə razıyam. Sən zarətən çatmaz edərdim daha açmağa. Hay babam. Bura gələndən bir dənə cızığım yox. Sən bu Azərbaycanlığa yaxşı tanımırsan. Səni birazdan əməliyyat edəcəklər. Mənim korpusum atacaqlar. Aka, burası cığır. Mənim konturum qutardı, kredit götürüb qayıdıram. Sən bizi fırladan bilmərsən. Gizim basın bayrılar.